Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən Zəfər İlinin Müəllimi adlı layihəyə start verilmişdir. Layihənin əsas məqsədi 2-ci Qarabağ döyüşlərində iştirak etmiş müəllimlərimizin cəmiyyətə tanıdılmasıdır. Eldəniz müəllim, siz də bizim əmin müəllimlərdən birisiniz. Eldəniz müəllim, biz sizi Bucaq kənd tam orta məktəbinin hər bir rəhbəri kimi tanıyırıq. Bugün isə istəyərdik siz özünüzü bizə döyüşçü müəllim kimi təqdim edəsiniz. Peşəkar zabit kimi deyə bilərəm ki, uzun müddət mən də orada xidmətləmişəm. Hətta 1-ci Qarabağ müharibəsində də Kəlbəcərin müdafiəsində gedən döyüşlər uğrunda iştirak etmişəm. Toz döyüşlərindən sonra mən də birlikdə şəhid generalımız Polad Həşimovun əlakindən sonra şəhidlik zirvəsində ucaldıqdan sonra onunla birlikdə bir neçə il Ali Hərbi Məktəbdə təhsil aldığım yoldaş olduğu üçün illər boyu bir neçə il müddətində Murov istiqamətində xidmətimiz olduğu üçün çox onun ölümünə çox təsir bağışladı. Mən də digər vətəndaşlar kimi könüllü olaraq səfərbərlik xidmətində siyahıya yazıldım. Vətən müharibəsi başlayanda isə səfərbərlik xidmət tərəfindən bölməyə dəvət olundu. Hətta düzdür, səhətində də bəzi problemlər oldu, var idi. Amma qürurla bunu qarşıladım, döyüşlərə getdim. Getdiyim vaxt ərzində Su Qovşan, Talış və Göyax istiqamətində gedən döyüşlərə qoşuldum. Mənə tapşırılan, mənim himayəmdə olan şəxsiyyətlə bir yerdə Su Qovşan ətrafında gedən döyüşlərdə iştirak elədim. 951-530 yüksəklilərin alınmasında iştirakım olub, düzdür. Bu döyüşlərdə iştirak etdiyimə görə, tarixə düşdüyümə görə qürur duyuram, amma baxmayaraq ki, yəni ən sevimli, ən yaxın zabit yoldaşlarımı, ən yaxın yəni hərbiçiləri itirdiyimizə görə bəli, çox incarancılıq keçirirəm. Hələ də yəni bu hissləri yaşayıram. Ən yaxın olan zabit yoldaşlarımdan Vətən müharibəsi qəhrəmanı Polkovnik Faiq Qasımov, neçə illər bir yerdə oxumuşuq Ali Məktəbdə, milli qəhrəmanımız Şükür Həmidov, mayor Vüqar Ağayev, İnsali Ərbistan Qərəcək rəisi Yaşar Sadıqov, belə bir zabitləri, ən yaxın yoldaşlarımı itirdiyimə görə çox kədərlənirəm. Allah onlara rəhmət versin. Allah ruhlarını şad eləsin. Amma qələbə sevinci mənim üçün ən böyük sevinc oldu. Hətta yanında olan döyüş yoldaşlarıma da evimizə, ailə, uşağımın, evlatlarımın üzərinə sağ salamat gəlməyim üçün bəli, sevinirəm. Sevinç hissi duyuram. Oktyabr ayında gedən döyüşlərdə, qatıldığım döyüşlərdə düşmənin ağır artilleriyası nəticəsində zədələndiyim üçün döyüş meydanına çıxarmağını göstərdim. Qələbə xəbərini işləndə də haradaydınız? Torpağın altında. Yəni hansı ərazidə? Həmən Su Qovşan ərazisi. Su Qovşan, bax o hisslərdən danışın. Nə hisslər keçirdiniz? Həmən necə oldu, nə vaxt eşitdiniz? Yəni, həmən gecən 5 artilleriya zərbələri var idi. Həm bizim tərəfdən, həm düşmən tərəfdən ancaq artilleriya zərbələrinin altında yəni sığınmışdıq. Biz də özümüzə mövqə seçib dayanmışdıq, gözləyirdik hücumu. Növbət hücumu Ağdərə istiqamətində hücum eləməyi gözləyirdik. Amma həmin vaxtı bir anlığa hər iki tərəfdən atəşkəs kəsildi. Tam sükut oldu, sakitçilik. Mən kənara baxdım, digər uşaqlar, birdən uşaqlardan, bəzi əsgərlərdən çağırdılar ki, komandir, evlə əlaqə saxladıq telefonla, baxın, konsert gedir. Dedim, bu boyda şəhidimiz var, hansı kanaldır o konsert verin. Belə açıldı, bəziləri vermot gətirdilər, yəni həmən vaxtı telefon hər adamda yox idi,
smartfon da işletmek qadağan idi, yox idi. Onda gördüm uşaqlar, əsgərlərimiz havaya güllə atır. İki kapitulyasiya aktı imzalandı. Qələbə Paşinyan ağ bayraq qaldırdı. Həqiqətən sevincimdən mən də ağladım. Bir sevincim o ki, evə salamat qayıdacağam. Yəni inanmırdım ki, sağ qayıdaram. Yəni tam 100% inanmırdım. Amma Allahın köməkliyi ilə Cənab Ali Başkomandanın köməkliyi ilə onun siyasəti nəticəsində o dəmir yumruğun yəni altında bu müharibə başa çatdı. Allahın köməkliyi ilə ha işğaldan azad oldu torpaqlarımız. Düşmən ərazidən öz terrorçu qüvvələrini çıxartdı. Ərazi bütövlüyümüz bərpa olundu. Yəni hamı, tək mənim yox, hamının sevinci idi. Yəni o sevinci mən hələ yaşamamışdım. Elə bil ki, yenidən ikinci dəfə dünyaya gəlirdim ki, mən bu hissləri yaşadım. Düzdür, mən vaxtlar evlə, yaxınlarla əlaqələ bir saxlaya bilməsəm də, yəni hamı ilə sevincimi paylaşdım. Amma bizi, yəni bir-birimiz təbrik elədik ki, inşallah sağ-salamat evimizə dönərik. Nə xoş bizə ki, şagirdlərimizin tərbiyəsi ilə sizin kimi mərd, vətənpərvər, müəllimlər məşğul olur. Eldəniz müəllim, bizimlə döyüş xatirələrinizi bölüşdüyünüz üçün çox sağ olun.